Bu videoda biz qida şəbəkələrindən danışacağıq. Qida şəbəkəsi bütün maddələrin və enerjinin ekosistem daxilində necə hərəkət etdiyinə təsvir edən bir üsuldur. Maddə haqqında danışarkən ekosistemdəki atomları və molekulları nəzərdə tuturam. Əlinizə baxın, o tamamilə atomlardan təşkil olunub. Müəyyən edilib ki, maddə heçnədən yaranmır və ya heç nəyə parçalanmır. O sadəcə ekosistem daxilində təkrar emal olunur. Bunu bir azdan görəcəyik. Bir qədər enerji haqqında danışaq. Hüceyrələrin yaşamaq üçün, yəni sadəcə mövcud olmaq deyil, düşünmək, fəaliyyət göstərmək, hərəkət etmək üçün enerjiyə ehtiyacları var. Qida zənciri də mahiyyətcə bunu təsvir edir. Digər videolarda da danışdığımız kimi, əksər ekosistemlər enerjinin böyük əksəriyyətini günəşdən alırlar. Deməli, günəş enerji mənbəyidir. Enerji bunun sayəsində yerə gəlir. Yerdə produsent adlandırılan orqanizmlər var ki, onlar günəşdən işıq enerjisini, ətraf mühitdən atom və molekulları, məsələn, havadan karbon qazını və suyu və digər qida maddələrini qəbul edirlər. Bu yolla onlar günəşdən aldıqları enerji sayəsində özlərini qura bilirlər öz orqanizmini qurarkən özünə sadəcə quruluş vermir, həm də ehtiyat halında enerji saxlaya bilir. Burada bir neçə prodüseri təsvir edilib. Burada fotosintezdən ağacımız var. Fotosintez edən otlarımız var. Lakin sadəcə bitkilər fotosintez etmir. Üzvi maddə sintez edə bilən digər yosunlar və mikroorqanizmlər də var. Burada bir dovşan təsvir olunub. Dovşan günəşdən gələn enerjini öz hesabına toplaya bilmir. Kənardan enerji və maddə qəbul etmək üçün bu prodüsentlərdən birini, çox güman ki, bu otu yeməlidir. Beləliklə, burdakı dovşanı konsument adlandıracağıq. O bir konsumentdir. Onu həm maddə, həm də enerji kimi təsəvvür edə bilərsiz. Dovşan bitkini yedikdə, bitkinin atomları dovşanın orqanizminin qurulmasına yardım edir. O ifrazat məhsullarını xaric etdikdən sonra, maddələrin bir hissəsi burada yığılacaq. Amma bu molekullarda ehtiyat halında enerji var. Dovşan bu enerjidən mövcud olmaq və yaşamaq üçün istifadə edə bilər. O bunu edərkən enerjinin bir hissəsi istiliyi şəklində ayrılır. Əslində produsentlərin də yaşamaq üçün enerjiyə ehtiyacları var. Bunu edərkən onlar da istiliyi ayrırlar. Burada tülkü təsvir olunub. Bildiyimiz kimi tülkü ot yeyən deyil. O ot və ya ağac yemir tələ və dovşan kimi canlıları yeməyə xoşlayır. Amma əsas məsələ onun öz qidasını istehsal etməməsidir. Tülkü qidanı mənimsəyir, deməli o bir konsumentdir. Gələcəkdə ot yeyən canlılarla ət yeyən canlıları daha yaxşı fərqləndirə biləcəyik. Diqqətlə qida şəbəkəsinə baxırsınız, görərsiz ki, burada yiyilən canlıdan onu yeyən canlıya doğru bir ox çəkilib. Dovşan bitki ilə qidalanır. Buna görə də bitkidən dovşana doğru ox çəkilib. Töyükü dovşanı və ya dələnəyi yeyir. Buna görə də dovşan və ya dələdən Türkiyəyə doğru ox çəkilib. Yəqin ki, bu hissədən aşağıya doğru çəkilmiş oxları görürsüz. Bunu bir az aşağı sürüşdürəm. Burada mikroorqanizmləri, soxulcanları, göbələkləri görürük. Onlara redusent deyilər. Redusentlərin funksiyasını təxmin etmək çətin deyil. Onlar ifrazat məhsullarını kiçik hissəciklərə qədər parçalayırlar. Bunun sayəsində ekosistemdəki maddələr təkrar emal olunur. Parçalandıqdan sonra həmin atomlar yenidən torpağa, atmosferə geri qayıdır və produsentlər tərəfindən istifadə olunurlar. Beləliklə, qida şəbəkəsindəki hər bir orqanizm mövcud olmaq və fəaliyyət göstərmək üçün ekosistemdəki enerjinin bir hissəsinə ehtiyac duyur. Bu enerjinin bir hissəsi isə istənilən halda istili kimi ayrılır.